danışacağımız ilk kitab Anar Məmmədovun İnana Bilmirəm adlı xatirə kitabıdır. Kitabda dünya şöhrətli alim Azərbaycanda fəlsəfə elminin və təhsilin inkişafında, minlərcə gəncin mariflənməsində misilsiz xidmətlər göstərən Milli İlmlər Akademiyasının həqiqi üzvü akademik Fuad Qasımzadənin həyat və yaradıcılığından bəhs olunur. Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, görkəmli alim, müəllim və ictimai-siyasi xadim, əməkdar elm xadimi, şərəf nişanlı, şöhrət və istiqlal ordenli akademik Fuad Qasımzadə haqqında nəinki kitab yazmaq, mən hesab edirəm ki, adicə belə söz demək çox böyük məsuliyyət tələb edir insandan. Akademik Fuad Qasımzadə 81 illik ömrünün 63 ilini, belə deyək ki, bütün şüurlu həyatı boyu doğma Azərbaycanı, canından artıq sevdiyi doğma Azərbaycanı hər yerdə və hər zaman ləyaqətlə, vicdanla, fəxarətlə təmsil edib, Azərbaycanı sevdirib və təbii ki, bu, onun Azərbaycana olan böyük sevgisindən əmələ gəlirdi, yaranırdı. Müasir nəsil Fuad müəllimin fəaliyyətini çox gözəl tanıyırdı, çox gözəl bilirdi və onun belə fəaliyyətini çox yüksək dəyərləndirirdi, qiymətləndirirdi. Lakin gələcək nəsillərində belə bir alimimizi daha da yaxından tanıması üçün belə bir kitabın yaranması ideyası əmələ gəldi. Elə kitabın ideyasında Fuad müəllimin mərhum ömürgün yoldaşı, həsrətinə bir belə dözə bilməyən 51 illik ömürgün yoldaşı Bakı Dövlət Universitetinin dosenti Mələk xanım Qasımzadə irəli sürmüşdür. Kitab iki fəsildən ibarətdir. Birinci fəsildə 50 ilə yaxın Bakı Dövlət Universitetində çalışan Şöhrət və İstiqlal Ordenli alim Fuad Qasımzadənin keşməkeşli mürəkkəb, lakin nümunəvi elmi, pedagoji və ictimai fəaliyyətinin əsas məqamları öz əksini tapıb. Həmin fəsildə eləcə də Fuad müəllimin ömürgün yoldaşı, Bakı Dövlət Universitetinin Biologiya Fakültəsi, Mikrobiologiya Kafedrasının dosenti Mələk Qasımzadənin də şərəfli ömür yoluna nəzər salınır. Azərbaycan Milli Elmlər Akademiyasının və Bakı Dövlət Universitetinin elmi kitabxanalarının arxivlərinə, müxtəlif qəzet jurnal arxivlərinə müraciət etməli olduğum sağ olsunlar mənə nə lazımdır ki, məhlilləri göstərdilər və Fuad müəllimin çıxışları əsasında, qəzet jurnal müsahibələri əsasında, söhbətləri əsasında, verilişləri əsasında belə deyək ki, onun ömür yolunu bir canlandıra bildim və kitabın birinci fəsli sırf onun və ömürgün yoldaşının həyat yollarına, fəaliyyətinə, elmi, pedagoji, ictimai-siyasi fəaliyyətlərinə həsr olunub. Kitabın ikinci bölümündə isə 150-dən artıq alim, ziyalı, onların yetirmələri, məsləkdaşları və söz sənət adamlarının onlar haqqında ürək kövrəldən xatirələri yer alıb və həmin xatirələri də 5 qrup üzrə sistemləşdirməli oldum. Belə ki, birinci qrup Azərbaycan Milli Elm Akademiyasının həqiqi üzvləri, akademiklər, ikinci qrup, ikinci bölmədə verilir müxbir üzvlər, digər qrupda gəlir mərhum, yəni dünyasını dəyişmiş insanların ürək sözləri, məsəl üçün bizim çox görkəmli ziyalılarımız, akademik Firidun Köçərli, xalq şairləri Bəxtiyar Vahabzadə, Nəbi Xəzri, dövlət xadimləri, ictimai xadimləri, Murtaz Ələsgəri və digər belə görkəmli insanların, Cəfər Xandan və s. belə görkəmli insanların vaxtı ilə yazdığı ünvanlar, məktublar, təbriklər, rəylər, əsərlərinə verdiyi rəylər və s. orada öz əksini tapıb. Kitabın ikinci fəslində böyük alimlər Fuad və Mələk Qasımzadələrin həmkarlarının, məsləkdaşlarının, söz sənət adamlarının, qohum və dostlarının onlar haqqında dərin ehtiram və məhəbbət dolu xatirələri yer alıb. Müəllifin dediyinə görə həmin xatirələr, həmçinin zəngin arxiv materialları oxucu üçün əsl ziyalı və əsl şəxsiyyət obrazının formalaşmasına kömək edəcək.